Emin, sənin neçə yaşın var idi atan şəhid olanda? Ölənlər bizə rəhmət. Mənim atam 1993-cü ildə Ağdam uğrunda gedən döyüşlərdə şəhid olub. Mən 5 yaşımın içində idim. Qardaşım Tural da yaş yarım olardı. Və buradan anamın əllərindən öpürəm. Həqiqətən də Allah can sağlığı versin ananıza da. Çox sağ ol. Sizi o bütün şəhid, yəni övladlarım mən bu gün başa düşürəm. Bütün şəhid anaların əllərindən öpürəm. Bilirsiniz, ana doğrudan da çox böyük varlıqdır. Yəni o bizə həm ata olub, həm ana olub. Valla, nə bilim. Allah uzun ömür can sağlığı versin. Elçin Musayev, hə? Elçin Musayev, bəli. Şəhid Elçin. Öz oğluma adını qoymuşam, Elçin. Allah saxlasın. Adı ilə böyüsün. Babasının şəkillərinə baxır. Neçə yaş var? Elə bugün dövlət tərəfindən sağ olsun dövlətimiz hər zaman qayğı diqqət göstərir. Günəşli qəsəbəsində bulaq asılıb. Şəhid bulağı. Atanızın adı. Bəli, bəli. Bugün də elə oğlum Elçinlə getdim həmişə, yəni gedirik. Düzdür, Ağdam da dəfin oldu. İndi qismət olsun, inşallah gedərik, ziyarət edərik. Ağdamda işğal altında olanda dəfn olunub. Bəli, bəli, Ağdamda işğal altında olanda dəfn olunub. İndi onu gedib atanızın qəbrini tapmaq lazımdır. Bilir i̇nşallah. Yerini, yoxsa, Allah can sağlığı versin. Hə, indi bilirlər, nənəm elə salamlayıram, indi hal-hazırda bizə baxır. Hmm. Roza nənəm. İnşallah ki, taparıq. Əsas odur şu, İbrahim qardaş, şəhidlərimizin qanı alındı.